Kanalımıza müraciət edən Rəşad Camalov bildirir ki, oğlu Yadigar Camalov 8 ay öncə həqiqi hərbi xidmətə yollanıb. 3 ay Gəncədə xidmət etdikdən sonra Laçına göndərilən gənc əskər 4 ay sonra ağrıları səbəbilə atasına zəng vurub və ona laqeyd yanaşıldığını bildirib. Deyir ki, məsələ ilə bağlı prezident aparatına etdiyi şikayətə baxılıb və oğlu öncə Bərdədə, sonra isə Papanidə hospitalda yoxlanışdan keçib. Nəticədə Yadigar Camalovun ürəyində, belində, ayaqlarında problemlər aşkar edilib. O bildirir ki, bu səbəbdən övladı ordu sıralarından hərbi xidmətə yararsız olaraq tərxis edilib. Müalicələri isə qarşılanmır. Bununla bağlı müraciət etdiyi aidiyyatı qurumların isə biri digərini günahlandırır. Təfərrüatlar video reportajda. Camalov Rəşad, Camalov Tərtar qeydiyyatındayım, Bərdədə yaşayıram. Deməli qardaş, 8 ay bundan qabaq bu uşağı Bərdə rayon komissarlığı tərəfindən hərbi xidmətə gedib. Hərbi xidmətə gedib, 3 ay Gəncədə qalıb, 3 aydan sonra da Gəncə öz hərbi hissəsinə təhvil verir, sonra da gedib Laçına. 4 ayda uşaq Laçında xidmət edir. 4 aydan sonra uşaq zəng elədi ki, ata belə problemlərim var, ağrıyıram, biz laqeyd yapmışam. Mən şikayət elədim, ağrıyıram, halsızlığım var, sıxılıram. Mən də şikayət elədim prezident administrasiyasına, onların göstərişinə uşağı düşürdülər yoxlanışa. Uşaq gəldi Əhmədbəyli'də yoxlanıldı, təzədən bir də qayıtdı Laçına, bir də gətirdilər Papanidə hospitalında yoxladılar. Uşaqda xəstəliklər çıxdı. Mitral qapaq çatışmazlığı, revmatizm qeyri dövmü, ondan sonra ürəyində problem, belimdə problem, nə bilim, 50 yerindən bu problem çıxardılar. İndi də qardaş, uşağı 8 aydan sonra təxris eləyirlər. Volt eləyib, artıq volt eləyiblər, hal-hazırda görürsün, uşağı volt eləyiblər. Nə Müdafiə Nazirliyi yaxın durmur, nə Səfərbərlik İdarəsi yaxın durmur. Heç biri bu uşağa ödəniləcək təzminatdan imtina edir. Və sən bunu 1.2 boyla, 1.3 boyla volt eləyib vermirsən yararsız mənim yedəyimə. Yaxın da durmursan, ay dövlət. Mən aparanda belə döyüldü axı bu. Mən bunu sağlam vermişəm. Şikayət eləyirəm, baş hərbi prokurorluq çağırmışdı. Gəldi ora, qeydiyyat danışıq ora bura. Yusuf da cinayət işi qaldırırlar. Yenə onlar da deyir ki, yəni bu uşaq şikayət eləməyibdir, bunu orasından yoxlamıyor. Ya qardaş, mən tutaq sadə şikayət eləmirəm, mənim içimdə qeyrət və fisi var, milli qeyrət var, vətən qeyrəti var. Mən istəyirəm gedəm xidmət eləyəm, bəs sənin həkim komissiyan qara baxır. Yaxşı, elə hamınız atırsınız bunu vayinkomatın üstünə ki, ay vayinkomat, sən bunu xəstə göndərmisən. Lap yaxşı, tutaq ki, vayinkomat bunu xəstə göndərib, başa düşdük. Və sənin həkim komissiyan qara baxırdı. Gəncə deyir ki, yoxluyub qəbul almışam. Hərbi hissəsi də məndən yoxluyub qəbul edir. Uşaq gedib Laçında bu problemlər baş verir. Soyuq, belinə qar yağı və ayaq suyun içində revmatizm, ürək problemi. Bəni sən bunu niyə yaxın durmursan? Niyə durmursan ki bunu? Sən bunun niqodunu yazmışsan, volt eləmsən. Mən bunu hansı pulla müalicə elətdirim? Konkret Müdafiə Nazirliyi atır Səfərbərliyin üstünə, Səfərbərlik də atır Müdafiə Nazirliyin üstünə. İkisi də bir-birinin üstünə ferovod eləyir. İndi yaxşı, bunu bir-birinizin üstünə atırsınız. Bəs indi yaxşı, siz bunu bir-birinizin üstünə atırsınız. Bunun cavabı kim verəcək? Xəstə idi, sən bunu niyə aparırdın? Yaxşı, o xəstə idi, gətirir, sən bunu niyə qəbul edir? Deyirlər, get ver məhkəməyə. Məhkəmə elə-belə işləmir, məhkəmə pulla xidmət göstərir. Vəkil tutmaqdan üzəri 300 manat, 500 manat pul lazım. Mənim harda da pulum? Zatən elə mən 8 ay qazandığım tövmüşəm bunu dalını. Servis sənə nə deyir? Yazıb vayəndi biletinin niqodunu. Özdə nəsər yazıblar, ha? Sülh dövründə hərbi xidmətə yararsızdır. Müharibə dövründə yararlıdır. Ha bu, bunun qanında qeyrət varsa, vətən qeyrəti varsa, o qədər müharibə dövründə Rusiyadan, Almaniyadan, İtaliyadan xarici vətəndaşlar gəldilər, xaricdə yaşayan vətəndaşlar gəldilər, getdilər, şey elədilər. Xidmət deyil, döyüşdülər, vuruşdular, şəhid oldular. O qədər belə insanlar oldu ki, bunun qeyrəti varsa, bu yenə də gedəcək, vuruşacaq. Sən bunu yararlıyasın da, yararsız yazmasın. Xahiş elə maddiyyatı qurumlar tədbir görür. Mən sentyabr ayın 17-16 radələrində olardı, hədisi Laçında. Posta olduğum vaxtlarda özümdə hazırlıq başladıları belə özüm hiss eləyəndən sonra mən aşağı indirməyə daha doğrusu çəkilirdilər. Məni aşağı indirəndən sonra ora yollayırdılar, bura yollayırdılar. Təzən gətdilər mənə Əhməd bəy 214-də 214 məni qaytardı təzən Laçına.
Təzdən gəldim Papanya. Papanya'da hər şey sağlam çıxıb. Dedilər sağlam. Təzdən məndə xəstəliyi tapandan sonra yararsız yazdılar. Yəni təzdən yolladılar Laçına. Laçına gedəndən sonra dedilər ki, sən əmrin gəlir, orada gözlə. Təzdən orada elə bir şey hər şeydən daha doğrusu sıradan kənar halda orada qaldım. Amma sentyabr ayından tut oktyabr, noyabr ayına kimi mən hələ də oradaydım. Yəni heç bir qərar vermədilər, heç bir şey eləmədilər. Xəstə olduğum halda da hər şeyi yararsız yazdılar. Təxsir edilər, bildirlər, bizdə heç bir şey yox. Ünlüçü də heç bir ağrı hiss eləmir. Mən daha doğrusu hiç Gəncədə də bu ağrılar hiss eləmirdim, malda oysuqda onda. Mən Laçına gedəndən sonra bu ağrılar hiss elədim. Quruma müraciət eləmişik, amma hərəsi birbirini üstünə atarak hərəsi boynundan danır. Bu deyir ki, bizi böyle, bu deyir səhəbərliyi eləyib, bu deyir ki, Müdafiə Nazirinin üstədir. Müdafiə Nazirinin də deyir səhəbərliyi eləyib, səhəbərlik də deyir ki, siz mülkündə olub gəlmiş, siz yalnız ki, bizlik deyil. Heç bir təzminat yaxud da keçir kompensiya ya da pensiyana təmin edə bilər. Daha doğrusu burada da yoxladılar, Gəncədə də yoxladıkları halda deyirlər ki, biz o yoxlanışlardan keçdiyi vaxtda deyir, bilinməyib, deyir, havasızlıq, oksijen, hava çatışmazlığı olduğuna görə sizə deyir, xəstəliklər tapılır. Oğlum, bu xəstəlikdir, sən bunu yaparırdın. Yenə deyir, bu xəstəlikdir, sən həkim komissiyanı hara baxırdın, nə işlə məşğul edin, yoxlayardın, dəqiqləşdirərdin, görərdin bunun içində başında nə var, nə yox. Sən elə bunu götür 8 ay apar xidmət elədi. 8 aydan da sonra deyən ki, yararsızdır, bizə yararsızdır. Mən çox dirəşdim, çox təkid elədim ki, uşağı yatsızdırın, qoy spitala, müalicə eləyin, uşaq keçsin, xidmətin davam elətsin, qod novayəni biletlə gəlsin. Sən bunu götürsən, mənə yararsız deyib turluyursan qırağa. İndi mən bunu neyəcəyəm? Amma hal-hazırda bugünkü gün durum, uşağın niqodunu yazıblar, volt eləyiblər hərbisi. Müalicəsini özüm elətdirməliyəm, onu da indi bilməm də hansı bu, ürəkdir, revmatizmdir, bel ağrısıdır, boyun ağrısıdır, gözləridir. Bir neçə dənə xəstəliklə bunu yazıb qorxudan təxir edirlər. Gəl sən olursan, apar bunu müalicə elətdir, heç bir qurumda yaxın durmur. Deməli belə çıxır ki, əsgər vətənə sağlam lazımdır, xəstə oldu, psixoda sənlik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.